11 ayın sultanı, müqəddəs Ramazan ayının ilk günü. Ramazan saflıq, paklıq, təmizlik ayı olmaqla yanaşı, həm də sağlamlıq ayıdır. Çünki oruç tutmaq bəzi xəstəliklərin də müalicəsi hesab edilir. Bəs mövcud pandemiya rejimində kimlər oruç tuta bilər? Xəstə olduğunuz zaman, ya səfərdə olduğunuz zaman oruç tuta bilmərsiniz. Bunu Allah Taala Qurani Kərimdə buyurur. Hər bir insan əgər xəstədirsə, öz müvazinətini itirəcək bu Ramazan ayında. 3 saatdan bir, 4 saatdan bir dərman qəbul edəcək. Bu baxımdan onlara oruc vacib deyil. Onlar gün ərzində yediyi qidalardan fidyə olaraq ehtiyacı olan insanlara yardım etməlidirlər və Ramazandan sonra il boyu sağalan zaman artıq qəza oruclarını tutacaq. Sual verirlər ki, vaksinasiya zamanında oruc tutub vaksin oluna bilərəmmi? Təbii ki, vaksin vurdurmaq oruca heç bir aidiyyəti yoxdur, yəni orucu batil etməz. İlahiyyatçı Hacı Surxay Məmmədlinin sözlərinə görə, bu ay ibadətlərini məscidlərdə yerinə yetirə bilməyənlər üçün Qafqaz Müsəlmanlar İdarəsinin təşkilatçılığı ilə onlayn marifləndirmə və məlumatlandırma işləri həyata keçirilir. Bu vasitə ilə orucu batil edən amillər barədə mütəmadi məlumatlar verilir. Çinmək, duş qəbul etmək Ramazan ayında icazəlidir. Bu şərtlə ki, boğaza su getməsin. Diş fırçasından istifadə edilir, dişlərin yuyulmasında oruca heç bir ziyanı yoxdur. İynə vurdurmaq olar. Amma vitaminlər ki, bədənə vurulur, bədənin gücünü artırmaqdan ötəri, xüsusi enerji verməkdən ötəri, əlbəttə bu icazəli deyil, amma ümumi iynə vurulmağa icazəlidir. Diş çəkdirmək orucu batil etmir və məkruhlardan sayılır, yəni bəyənilmir. Yəni çəkdirməsələr Ramazan ayında dişlərini yaxşıdır, amma istisna hallarda çəkdirirsə oruca heç bir batillik elə batil etmir. Lakin hazırda virustan müalicə alanlara sağlamlıqlarına tam qovuşduqdan sonra qəza orucularını tutmaq tövsiyə olunur. Eyni zamanda səhhətində bəzi problemlər olan şəxslər mütləq şəkildə həkim məsləhəti ilə oruc tutmalıdırlar. Orta və ağır dərəcədə keçirmiş COVID keçirdikdən sonra ilk 3 ayda hər hansı bir oruc tuta bilməzlər. Amma aynı zamanda digər xroniki xəstəlikləri olub, diabet kimi və ya arterial hipertenziya kimi xəstələrində oruc tutması biraz təhlükəlidir. COVID-dən sonra tam bütün funksiyaları bərpa olunduqdan sonra tutduqları zaman mütləq olaraq həm sahurda, həm iftarda yetərli miqdarda maye qəbul etməlidirlər. Sahurda olsun və ya iftarda olsun yedikləri qidada vitaminlər, karbohidrat və protein balansını düzgün ayarlamalıdırlar. Bundan başqa imsak və iftarda qida rasionunuza bol vitaminli meyvə tərəvəzlərin əlavə edilməsi məsləhətdir. Xüsusilə də C vitamini ilə zəngin qidalar qəbul etmək lazımdır ki, immunitet zəifləməsin. Tutduğunuz orucların və ibadətlərinizin qəbul olması diləyi ilə Çinarə Vaqif, Emin Tağıyev, Şükür Verdiyev, Tili Səhər.